25 yanvar 2016 yıl. Mən Əli İskəndər bugün bir qış günündə, yəni bir yanvar günündə sizə Yardımlı şəhərindən bir sujet təqdim etmək istəyirəm. Mən əlbəttə məqsədim bu bir qış günündə Yardımlı şəhərinin ümumi görünüşü və ümumi panorama ilə qar içində uyuyan şəhərin ümumi görünüşünü və qısa bir məlumat. Gördüyünüz kimi qış özünü göstərməkdədir. Doğrudan da ekoloqların hələ 2-3 gün bundan qabaq xəbərdarlıq etdiyi kəskin qar yağışı, hava temperaturunun aşağı düşməsini artıq yardımda da özünü göstərməkdədir. Gördüyünüz bu qarşıdakı Yardımlı şəhərinin bir hissəsini, yəni Yardımlının haradaysa uzaqda, deməli, Viləş çayının Vəlişli qolu və Viləş çayının Deman qolunu birləşdiyi bir məkan, Heydər Əliyev küçəsi haradaysa 144 ünvan. Bax, bu Yardımlı mərkəzi hesab olunur bir qış günündə qar içində uyuyan şəhər. Ətraf dumana bürünüb və bu dumanda həzin-həzin yağan öz qarını ətrafda bir sükut yaradır. Bu sükut özü də mənə elə gəlir ki, insan əsəbləri üçün çox gözəl bir dərman. Bu sükut uzun illər yığılan stresi götürməkdə məlhəm hesab edərdim. Çünki ətraf sonsuz dərəcədə sakitlik. Bu sakitliyin içərisində ara sıra Yardımlı masallı yoluna şütüyən maşınlar, əlbəttə ki, 4 çarxlar işləyir indiki dövrdə. Çünki ekoloqlar xəbərdarlıq etdiyi kimi yollar buz bağlamaq təhlükəsindən ancaq qoşa çarxlar fəaliyyətdədir. Onlar da əsasən vacib işi olanlar bu yola çıxıblar. Görürsünüz, Yardımlı masallı yolunda demək olar ki, baş küçə, baş şose yolu demək olar ki, maşınsızdır. Və insanlar da yoxdur, hamı öz evində, eşiyində və ətrafda qar yağışı intensiv şəkildə davam edir. Haradaysa yerdə qar qalanlığı 35-38 cm, 40 cm demək olmaz. Temperatur da haradaysa 6-7 dərəcə civarında. İndi axşam temperatur düşəcək, biraz da aşağı, çox güman ki, şaxta olacaqdır. Amma ümumilikdə gözəl bir mənzərə. Ətrafda quşlar da özü üçün qida gəzir, çünki o qida payızdan qalan bir çox bitkilərdə it burnudan və yaxud qaragilə dənələrini toplayan bu quşlar ara sıra, deməli, öz səsləri ilə bu sükutu pozurlar. Həzin bir harmonik görünüş, sakitlik, sükut. Mənə elə gəlir ki, bu sükutu çoxları qiymətləndirə bilər. Çünki bu sükut özü də bayaq dediyim kimi bir məlhəm. Ümumi bir panoramada bir qar içində uyuyan şəhərin ümumi görünüşü. Ətraf duman olduğu üçün qurudaş sıradağlarını göstərmədə mən çətinlik çəkirəm. Yardımı bilirsiniz ki, dəniz səviyyəsindən haradaysa 700-750 metrə hündürlükdə. Bax, bu durduğum məkan haradaysa 701 metrə hündürlüyündə. Çünki bir neçə il bundan əvvəl geoloqlar ölçəndə şahidi olmuşam. Qar da həzin-həzin yağmaqdadır.